Qaradağ rayonundakı Qobu Parkda məcburi köçkün şəhərciyində məktəblilər üçün mina və partlayıcı hərbi sursatlarla bağlı maarifləndirici təlim keçirilib. Tədbir qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin dəstəyi və Niderlandın Mainmark Fondunun təşkilatçılığı ilə baş tutub. Əsas məqsəd məktəblilərin mina sahəsində maariflendirilməsidir. Mina təhlükəsizliyinin əhəmiyyətini məktəblilərə aşılamaq üçün xarici mütəxəssislər tərəfindən hazırlanan interaktiv oyun da məktəblilərə təqdim edilib. "2019-cu ildə Azərbaycanda ilk layihəmiz olub. Artıq 700 məktəblini cizgi filmlərlə və oyunlarla maarifləndirmişik. İndi isə biz daha çox uşağı maarifləndirmək üçün, onların azad olunan Qarabağa təhlükəsiz qayıtması üçün onlayn oyun hazırlamışıq." Aprel ayında ondan çox məcburi köçkün məktəbinin 45-dən çox informatika müəlliminə bu istiqamətdə təlimlər keçirilib. Yeni tədris ilindən bu təlimlər məktəblərdə tədris olunacaqdır. Bu təlimlər məktəblərdə keçiriləcəkdir.